O sevincimizə sevinər, dərdimizə ağlayardı. Azərbaycanın tolerant, dost və qardaşlıq mühitində özünü əsl cənnətəki kimi hiss eləyərdi. Xüsusilə ənənəvi milad Pasxa bayramlarında dinindən, milliyyətindən asılı olmayaraq, hər kəs onun ətrafına toplaşardı. Güləriz, nurani simalı bu insanın vətən sevgisi hər kəsi heyran edirdi. Onun dilindən çıxan xeyir dua, kəlməsinə qədər ilahi sözünün qüdrətindən qidalanırdı. Sülh, əminamanlıq carçısına çevrilirdi. Aleksandr Ata bəndənin Allaha doğru gedən yolunun müqəddəs adlarından birinə çevrilmişdi. Onun hər duası Azərbaycanla başlayırdı. Aleksandr Ata elə Azərbaycan sevgisi demək idi. O ilk dəfə Azərbaycana 1988-ci ildə gəlmişdi. Bu, Azərbaycanın ən çətin və mürəkkəb dövrə qədəm qoyduğu mərhələ idi. Odur ki, Azərbaycanın yeni dövrü Aleksandr İşeyinə lap əvvəldən tanış idi. Tanışlıq təəssüratını Azərbaycan torpağına, Azərbaycan xalqına sevgi hissləri bürümüşdü. 1992-ci ildən etibarən İşeyin Azərbaycana din elçisi kimi göndərilir. Gəncə və Bakıda yerləşən pravoslav məbədlərinə rəhbərlik etməyə başlayır. Aleksandr Ata üçün Bakıda, Azərbaycanda fəaliyyət göstərmək sıravi bir təyinat deyildi. Bu, Azərbaycanda Aleksandr Ata üçün Azərbaycan, dinlə vətənin qarışığından yaranan müqəddəs kəlam idi. Aleksandr Ata danışarkən gözlərində böyük Azərbaycanı və Azərbaycanlı olmağı görməmək mümkün deyildi. 1998-ci ildə Azərbaycanda Bakı yeparxiyası bərpa olunarkən daha məsuliyyətli vəzifəyə təyin edilən Aleksandr Ata üçün bu təyinat Azərbaycana bəslədiyi böyük sevginin təzahürü idi. Aleksandr Atanın qəlbi hər bir Azərbaycanlı ilə döyünürdü. 44 günlük vətən müharibəsində vətənimizin ərazi bütövlüyü uğrunda canını fəda edən hər bir əskərimizlə o çiyin-çiyinə döyüşmüşdü. İlahi duası böyük ürəyi ilə. Aleksandr Ata son aylarda mərasimlərdə iştirak etmirdi. Ağır xəstəlikdən əziyyət çəkirdi. Amma həmkarları deyir ki, ən ağır vaxtlarında belə əsirgəmədiyi dualara Azərbaycan, vətən kəlməsi ilə başlayarmış. Eyni kəlmələrlə də bitirərmiş. Nə qədər qəribə səslənsə də, əslində Allah adamının dini mənsubiyyəti olmur. Çünki bütün insanlar Allah qarşısında bərabərdir. Allah isə elə vətən sevgisinin eynisidir. Ruhun şad olsun, Allahı və Azərbaycanı sevən böyük insan.